Şəhmanlar üçün bir-birinə Ramazanın gəlişi ilə müjdələməsi, xəbər verməsi, təbrik etməsi bu Muhammad sallallahu əleyhi və səlləmin yolundandır. Qardaşığa dində səninlə bir-bərabər olana, eyni Rəbbin qabağında çiyin-çiyinə, topuq-topuğa durana qarşısında rükə edib, səcdədə başını Yere qoyana deyirsən ki, ey qardaşım, bax gəlir Ramazan. Böyəsəməkli aydır. Bunun üçün hazırlıq lazımdır. Artıq yetər, bəsti deməyin vaxtıdır. Ramazanın gəlməsi ilə günahları bitirmək aydır. Tövbələr aydır. Bütün bədənünlə, hissiyatınla Allahın qarşısında durmaq aydır. Şəfflətləri tərk etmək aydır. Müjdə verməyin sən qardaşlara söyləməlisən və deməlisən fərzlərin və nafilələrin sahabelərə xəbər verirdi ki yəni Ramazan gəlir gözəl iftar edək deyə yox Ramazan gəlir gözəl ibadət edək haqqı ilə bu ayın haqqını verək deyə xəbər verirdi varsa günahlar bağışlansın deyə